sal sen o zaman iç ürəh dağlandı. Sənə meydanda oğul çare yol bağlandı. Hər mələ xamiyə dəhr gərək adımı tarixə yaza. Bu ox istəyirəm indi vuran bir boğaza. Sağ dizim vurdu yerə, laləyə möhnə təkdik. Oxu bənd etdi kəmanə, zehi möhkəm çəkdik. Üç pəroq, üç yerə böldü onun əçan boğazın. Bürüdü sineyə dəryada susuz mahini qan. Cəbrəyləndi səmadən, yerə tez verdi azan. Yeri vardır yüzümə şəbnəmi matəm dizilə. Az qal idi balanın başı bədəndən üzülə. O oxun dal tərəfindən yapışıb verdi təkan. Dedi şərməndə babon canı və qurban balacan. Gülşəni eşqidə Tubayı vəfaniyə kürəm. Gözü bağla mənə baxma xəcalət çək. Gözü bağla mənə baxma xəcalət çək. Micməri qüssədə gəl ud misali yan oğul. Bəh bəh imtihan vəxtidir görsət mənim oğlum sana oğul. Əlimdən üzülüb, əşkimi gözdən silirəm. Yarın ağrısı çoxdur, gözəl oğlum bilirəm. Ələ yax çalma amandı, hələ can vermə bana. Müntəzir saxla neçə saniyə peki əcəlik. La əqəl xeymiyəcənsə məni tək qoyma Əli.